Hörmətli izləyicilər, Hətovlar kəndində həyət evi satılır. Asfaltın tam yaxınlığında yerləşir. 40-50 metrdən asfaltdır. Gördüyünüz bu evdir, yeni tikilən bir evdir. Qarşısında navesi var. Həyəti tam etdi. Səliqəli bir həyəti var. 21 sotdan ibarətdir. Kupçalıdır. 6 sotu həyət yanıdır, 15 sotu pay torpağıdır. 2 kupçadan ibarətdir. Bu hissəsi həyətidir evin. Bura yoldan girişdir, yol qapısı. Kubik hasardır. Hər tərəfi. Məhəllə belə adyen ayrılıbdır. Bu evin həyət hissəsidir. Padvallı evdir. Küt barıdır barısı. Möhkəm tikilən bir evdir. Bu hissəsində bağıdır. Fındıq ağacları var, meyvə ağacları var. 21 sotdan ibarətdir torpağı. Bu hissəsi də hasardır. Hər tərəfi yol tərəf hissəsi. Gözəl bir yerdə yerləşir. Keçirik evin içərisinə. Bu hissəsi də navesdir. Böyük bir navesi var. Yəni gir yaşa evdir. Təmirli bir evdir. Münasib bir qiymətə satılır. Aboyuna kim vurulubdur evin. Buradan padvala girişdir. Harasa 1.80 hündürlükdə padvalı var. Bura pirxocasıdır. Bura zaldır, zalıdır. Böyük bir zaldır. Bəzi əşyalar qalacaq, qiymətə daxildir. Sənədlər tam qaydasında kupçalıdır. Buradan mətbəxə giriş var, qapı yeridir. Mətbəx mebeli qalacaq evdə. Bəzi əşyalar da qalacaq. Qazı, işığı, suyu, interneti hamısı var. Tam hazır vəziyyətdədir. Buradan keçdik. Bura bir yataq otağıdır. Bura hamamıdır. Burada təmirlidir. Buradan keçdik. Bura ikinci yataq otağı. İki yataq otağı, zal, mətbəxdən ibarətdir. Geniş bir evdir, rahat bir evdir. Bura bir yataq otağı. Gördüyünüz bu ev satılır. Qiyməti videonun altında qeyd olunacaq. Münasib bir qiymətə satılır. Diqqətinizə görə sağ olun. Ətraflı məlumat üçün əlaqə saxlaya bilərsiniz. Kupçalıdır, sənədləri tam qaydasındadır.